Həftə sonundan xoş gördük hər biriniz əziz tamaşaçılarımız. Zapa televiziyasının efirində xəbərlərin vaxtıdır. Studiyada sizinlə mənəm Fatma Zahid qızı ən son vacib məlumatları diqqətinizə çatdıracaq. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyəyə işgüzar səfərə gedib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı İstanbulun Atatürk Havalimanında Azərbaycan Prezidentinin şərəfinə fəxri qaraoğul dəstəsi düzülüb. Prezident İlham Əliyevi Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu və digər rəsmi şəxslər qarşılayıblar. Sujetimiz olacaq sırada insanlığın utanc yeri Xocalı soyqırımının, xalqımızın başına gətirilən dəhşətin 31-ci ili olacaq sabah. Xocalılar doğmalarının Ağdam ərazisindəki məzarını ziyarət ediblər. Xocalı soyqırımının canlı şahidləri həmin gecədə yaşadıqlarını APA televiziyasının ekranından bütün dünyaya danışıblar. İzləyək. Ən dəhşətli səhifələrindən olan Xocalı soyqırımından sağ çıxanların ağılına da gəlməzdi ki, 31 il əvvəl yaşadıkları dəhşətin ağrı acı xatirələrini nə vaxtsa özləri ilə götürüb amansız ölümdən xilas olduqları yerlərə gələcəklər. 1992-ci il fevral ayının 26-sında ermənilər tərəfindən törədilən Xocalı soyqırımının canlı şahidləri həmin qanlı gecədə yaşadıklarını APA TV-nin ekranından bütün dünyaya danışırlar. Bizə xəbər çatdı, biz gəldik, dedilər ki, bəs Xocalı cəmatını ermənilər qırıbdı vəhşicəsini. Qardaşım balaları, bacım balaları hamısı yaralıydılar. Bacımı qoşulardan soruşun, deyilər ki, bəs cahana güllə dəydi, rəhmətə getdi. Mən həmən gecədə ən əziz insanlarımdan ayrı düşdüm, əziz insanlarımı. Bir evdən üç əzizlərimi itirmişəm. 9 ayda ailə həyatı qurmuşdum. Həyat yoldaşım İsmailov Vidadi, Lətiv oğlu. İtkin düşdüyün deyən təmir xəbəri yoxdur. Özündən sonra, 24 gün sonra bir övladım dünyaya gəldi. Mənim ama valideynlərim orada qaldı. Orada balaca qardaşımın yanında şəhid olublar. Bir həftə bunlar qaldılar meşədə. Bir həftədən sonra bunları meydin tapdıq, getdik. Yoldaşım, Həsən Əli. Oğlum yanında, Mürsəl. 9-cu sinifdə oxuyurdu. Və qardaşım döyüşürdü. Sonra da gəlinimiz, qardaşım yoldaş kifayət. Anam. 25-dən 26-sına keçən gecə atamla bir yerdə. Bu yolla gəlmişəm. Təpələri keçəndən sonra görsənər. Yəqin ki, orada şumluq deyilən yer var. Orada Xocalıların əksər hissəsi orada şəhid olub, mənim də atam. Soyqırımı şahidləri deyir ki, ermənilər tərəfindən Xocalı şəhərindən başına gətirilən müsibətləri tarix heç vaxt unutmayacaq. Ermənilər burada pusqu qurmuşdular. O pusquda da insanlar bunu çox şəhid oldu. İnsanların səsindən, küyündən, fəryadından qulaq qopurdu. Bax, indi buradayım. Mənim həmən gecəni elə bil yaşayıram, bu dəqiqə həmən gecədəyəm. Allah hamısına rəhmət eləsin. Xocalıya olan zulüm heç kimə olmadı. Xocalı elə bir müsibət yaşadı ki, heç yeri gör də qanağlayırdı. Erməni quldurlarının törətdiyi vəhşiliklərdən Ağdamın Şelli kəndinə sığınmaqla qurtulan sakinlər bildirib ki, həmin gün silahsız və günahsız insanların başına gətirilən dəhşətləri, törədən cinayətkarları heç vaxt bağışlamaq mümkün deyil. Faciə günü doğmalarını itirən Xocalıların əksəriyyəti 44 günlük vətən müharibəsindən sonra işğaldan azad edilən ərazilərdəki qəbirstanlıqları ziyarət edir. 31 il əvvəl burada dəfn olunmuş əzizlərinin məzarını tapıb, xatirələrini əbədiləşdirməyə çalışırlar. Amma bundan sonra bir ömür gözləri yolda qalanlar da var. Əzizlərim o meyitlərin içində axtarırdım ki, bəlkə üçündən biri bir xəbər olar. Hələ də əsrlər bilinmir neyiniklər, meyitlər də vermədilər. Yolu Ağdama düşən Xocalılar Şelli kəndindəki Qara Qayanın ətəklərini, Uzun Dərə qəbirstanlığını və Ağdam Şəhidlər Xiyabanını ziyarət edir. Burada dəfn olunmuş yaxınlarının məzarı üstündə onların ruhuna dualar oxuyublar. Allah deyməsin prezidentə, ordumuza. Yaxşı ki, bu torpağa gəlib görə bildik. Bu günləri, yenə deyirəm, 31 ildən sonra ilk dəfədir gəlirəm bu torpaqlara. Allah şəhidlərimdə rəhmət eləsin, qazilərimə can sağlığı versin. Heç ağlımda gəlməz ki, biz bugün 31 ildən sonra biz gəlib bu yerlərimizə ayağımız dəyər. Bu dağlar, bax, bu gördüyünüz hamısı bizim həmən gecəmizin şahididir bu dağlar. Şükürlər olsun ki, 31 ildən sonra gəldim mən, buraları gördüm. Düzdür, bütün dərdim təzələndi. Ancaq şükürlər olsun ki, biz gəldik, vətənimizə qovuşduq. Habil Aslanoğlu, Ziya İsmailov, Məhəmməd Tağıyev, APA TV.
Xəbərlərimiz davam edir. Bilirsiniz ki, Xankəndindəki separatçı rejimin qondarma dövlət naziri Ruben Vardanyan vəzifəsindən azad olundu. Xarici İşlər Naziri Ceyhun Bayramov bu məsələyə münasibət bildirib, Vardanyanın qovulmasından danışıb. Ermənistan uzun müddət qanunsuz məskunlaşma siyasəti həyata keçirib. Hesab edirəm ki, Vardanyanla qanunsuz məskunlaşanlar arasında heç bir fərq yoxdur, deyib. Azərbaycanın işğaldan azad olmuş əraziləri azad edəndən sonra üç tərəfli bəyanat Ermənistan üçün kapitulyasiya sənədi olan bəyanatın imzalanmasından sonra Azərbaycan, yəni bilirsiniz ki, sülh gündəliyi barədə danışır və artıq bu tariximizin qara səhifəsini çevirib gələcəyə baxışı nümayiş etdirməyə hazırlığını bildirib. Və bu kontekstdə Qarabağda yaşayan erməni əsilli sakinlərin Azərbaycan cəmiyyətinə həm ictimai, siyasi, iqtisadi deməli, müstəvidə reinteqrasiyası işlərinə başlamağa, start verməyə hazır olduğunu və bu bölgənin də məhz bu kontekstdə inkişafının beynəlxalq hüququn norma və prinsiplərin Azərbaycanın ərazi bütövlüyü və suverenliyi kontekstində mümkün olması dəfələrlə bildirilib bütün beynəlxalq o cümlədən formatlarda. İlk gündən Cənab Prezidentin bununla bağlı çox açıq, məntiqli və davamlı mesajları olub ki, yəni hər kəsi düşünən ki, bugün bunu qəbul edir. Və ona görə özünü erməni icmasının, erməni əhalisinin nümayəndəsi kimi təqdim etməyə çalışan həmin şəxslə ilk gündən olaraq Azərbaycan dövlətinin mövqeyi ondan ibarət oldu ki, bəli, biz əhalinin nümayəndələri danışmağa hazırıq. Və belə bir kontaktlar var idi, olmuşdu, yəni bu sir deyil və bir sıra məsələlər müzakirə olunurdu və hansı müsbət nəticələr də əldə olunurdu. Ancaq haradansa kənardan gəlib özünü ora salmış və yaxud da ki, saldırmış, hansı kimlərinsə oyunu oynayan, Qarabağ heç bir aidiyyəti olmayan bir şəxs bizim üçün tərəf müqavili ola bilməz. Biz bunu açıq şəkildə demişdik və Vardanyanın həmin yerdə, mövqeydə yer alması mümkünsüz idi. Və bu açıq şəkildə deyilirdi. Bir neçə ay çəkdi. Görsənir ki, yəni həmin onun arxasında duran insanlar da bunu başa düşdülər ki, bu layihənin heç bir perspektivi yoxdur. Ümumilikdə isə reinteqrasiya prosesində orada olan insanlarla bağlı qərarlar qəbul olunarkən, onlarla bağlı məsələlər müzakirə olunan zaman burada da bir məsələ var ki, dəfələrlə deyilir ki, bu Azərbaycan konstitusiyasına və Azərbaycanın tərəf olduğu beynəlxalq müqavilələrə uyğun formatlarda həyata keçiriləcək. Və belə olan tərəfdə hər bir dövlətində öhdəliyi həmin ərazidə yaşayan insanlara, vətəndaşlara şamil olunmalıdır. Siz bilirsiniz ki, uzun müddət ərzində Ermənistan o cümlədən qanunsuz məskunlaşma siyasəti həyata keçirməyə çalışmışdır və digər ölkələrdən erməni əsilli insanların ora köçürməsi layihələri həyata keçirilirdi. Uzun illər ərzində Ermənistan bunu reklam edirdi, onları gətirirdi, nümayiş etdirirdi və s. Və hesab edirəm ki, sizin qeyd etdiyiniz şəxslə həmin o qəbilə düşən insanlar arasında, yəni qanunsuz məskunlaşan insanlar arasında heç bir fərq yoxdur. Çünki həmin şəxsin Qarabağın Azərbaycanın Qarabağ bölgəsində heç bir aidiyyəti nə keçmişdə olmayıb, nə indi də ola bilməz. Türkiyə gündəmi ilə davam eləyəcəyik. Təbii fəlakət qardaş Türkiyəni sınamağa davam eləyir. Təəssüflər olsun ki, Türkiyənin Malatya vilayətinin Darende rayonunda 4,2 bal, Kahramanmaraş vilayətində 3,5 bal gücündə zəlzələ olub. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Elə son dəqiqə məlumatı var. Yenə də Türkiyədə zəlzələ baş verib, əziz tamaşaçılar. 5,3 bal gücündə yeni zəlzələ olub. Türkiyənin Niğde vilayətinin Bor rayonunda baş verib zəlzələ. APA-nın İstanbul müxbirinin verdiyi xəbərə görə bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Yerli vaxtdan 13:27-də baş verən yeraltı təkan 5,3 bal gücündə 7 km dərinlikdə qeydə alınıb.
Zəlzələdə evləri başına yıxılan, dağıntılar altında qalan insanları xilas etmək üçün xilas edicilər bilirsiniz ki, fasiləsiz olaraq çalışırlar. Həm də çiyinlərindəki o dəmir piltələrdən qurtulmaq üçün insanlar özləri də çıxış yolu axtarırlar. Malatya Akçadağda yaşayan Kenan Kanar və ailəsi ikinci böyük zəlzələdə dağıntılar altında qalıb. Kenan Kanar açdığı dəlikdən ailəsi ilə birlikdə çıxa bilib. Kənar daha sonra qonşularına kömək etməyə gedib və iki nəfəri də xilas eləyib. Adıyamanda zəlzələdən zərər çəkən uşaqları gətirəcək indi ekrana. Kiminin valideyni zəlzələdə vəfat eləyib, kiminin valideyni hələ də dağıntılar altında xilas olunmağı gözləyir. Kimininsə heç bir xəbər ala bilmirlər. Və həmin uşaqların gülümsəməyə, mənəvi dəstəyə ehtiyacı var hazırda. Türkiyənin polis qrupları zəlzələ bölgəsində təhlükəsliyi təmin etmənə yanaşı, zəlzələdən zərər çəkən uşaqlara da mənəvi ruh verirlər. Adıyamanda polisin təkidi ilə həmin uşaqlardan biri meqafonda mahnı oxuyub, balaca qızı duyğulandıran həmin təsirli görüntüləri təqdim eləyəcək. Saxı söylemək istər misin? Bildiyim saxı söyləz bizi. Gel. Bir tane söylesene hadi gel. Yok, neye söyleyeceğim? Bir tane bildiğim şarkı söyle bize. Duydum ki ben sesim. Bir söylesene hadi bize. Duydum ki ben ses, yaralı gibisin. Ne anlar ne gülersin, bir ölü gibisin. Kanadı kırılmış, kuşlar gibisin. Beni bırakıp gitti. Eyle çekersin, açınca bari rengazda günleri. Ya kusuyorum, tamam mı? Baba! Çok güzel söyledim. İnşallah ki heç bir uşağın üzündəki gülümsəmə solmasın. Və bizə davam eləyirik. Rusiya İran PUA-larından daha çox aldadıcı manevrlar üçün istifadə edir. Ukrayna hava hücumundan müdafiə qüvvələri PUA-ları vurmağa çalışarkən Rusiya daha effektiv sayılan qanadlı raketləri işə salır. Bu sözlər Britaniya Müdafiə Nazirliyinin Kəşfiyyat Xidmətinin məlumatında qeyd olunur. Fevralın 15-dən başlayaraq Rusiyanın Ukraynada İran PUA-larından istifadə etməsi ilə bağlı heç bir məlumat verilməyib. Bu barədə Böyük Britaniya Müdafiə Nazirliyinin Kəşfiyyat Xidmətinin məlumatında qeyd olunub. Bildirilib ki, Ukrayna Silahlı Qüvvələri 2023-cü il, yanvarın sonu və fevralın əvvəlləri arasında Rusiyanın 24-dən çox şəhid 136 PUA-sını vurub. Məlumatda qeyd olunur ki, PUA-lardan istifadə edilməməsi Rusiyanın hazırki ehtiyatının tükəndiyinin göstəricisidir. Və Rusiya yəqin ki, tədarük axtaracaq. Kəşfiyyat məlumatında bu silahların nəzərdə tutulan hədəfləri məhv etməkdə tam uğurlu olmadığı vurgulanır. Bildirilir ki, böyük ehtimalla Rusiya İran PUA-larından daha çox aldadıcı manevrlər üçün istifadə edir. Ukrayna hava hücumundan müdafiə qüvvələri PUA-ları vurmağa çalışarkən Rusiya daha effektiv sayılan qanadlı raketlərini işə salır, deyə Britaniya Müdafiə Nazirliyinin Kəşfiyyat Xidmətinin məlumatında qeyd olunur. Avropa İttifaqına üzv ölkələrin daimi nümayəndələri Suriyadakı müharibə ilə əlaqədar Rusiyaya qarşı 10-cu sanksiyalar paketində razılığa gəlib. Rusiyaya qarşı sərt ixrac məhdudiyyətləri qoyulur. Avropa İttifaqına üzv ölkələrin daimi nümayəndələri müharibə ilə əlaqədar Rusiyaya qarşı 10-cu sanksiyalar paketində razılığa gəlib. APA-nın xəbərinə görə, bu barədə Avropa İttifaqı Şurasının İsveçin sədrliyi ilə keçirilən iclasında bildirilib. Avropa İttifaqının Rusiyaya qarşı 10-cu sanksiyalar paketinə ikili istifadə və texnologiya ilə bağlı daha sərt ixrac məhdudiyyətləri daxildir. İttifaqa üzv dövlətlər Ukraynanın müharibədə qalib gəlməsinə kömək etmək üçün indiyə qədər ən güclü və geniş miqyaslı sanksiyaları tətbiq edib. Avropa İttifaqı Ukrayna dövləti və Ukrayna xalqı ilə birlikdə olduğunu, həmçinin nə qədər lazımdırsa Kiyevi dəstəkləməyə davam edəcəyini bir daha bəyan edib. Ölkə içi xəbərlərinə nəzər salacağıq, əsasən də Laçın-Xankəndi yoluna. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdə faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq aksiyanın keçirildiyi Laçın-Xankəndi yolundan Rusiya sülh məramlı kontingentinə məxsus avtomobillərin sərbəst keçidi davam edir. Laçın istiqamətindən gələn 15 maşından ibarət karvan Xankəndinə manisiz keçid edib. Fövqəladə Hallar Nazirliyi və Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin birgə təşkilatçılığı ilə metronun İçəri Şəhər stansiyasında təlim keçirilib. Təlimə Fövqəladə Hallar Nazirliyinin 5 ədəd texnikası və 50 nəfər şəxsi heyəti cəlb olunub.
Fövqəladə Hallar Nazirliyi və Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin birgə təşkilatçılığı ilə metronun içəri şəhər stansiyasında təlim keçirilib. Dispeçer içəri şəhər 8 nömrəli marşrutdan 5-ci vaqonda yangın baş verib. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, təlimin mövzusu Bakı Metropoliteninində baş verə biləcək fövqəladə hadisələr zamanı birgə fəaliyyətin təşkili olub. Təlimə rəhbərliyi Fövqəladə Hallar Nazirliyinin Baş Əməliyyat İdarəsi tərəfindən həyata keçirilib. Əvvəlcə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə metronun sahil stansiyası istiqamətindən içəri şəhər stansiyasına daxil olan qatarda qatı tüstülənmə və yanğın barədə şərti məlumat daxil olub və dərhal Nazirliyin Dövlət Yanğından Mühafizə, Dövlət Yanğın Nəzarəti, Xüsusi Riskli Xilasetmə Xidmətlərinin və Bakı Regional Mərkəzinin Yanğından Mühafizə və Xilasetmə Qüvvələri hadisə yerinə cəlb olunub. Şərti hadisə ilə bağlı metropoliten əməkdaşları tərəfindən ilk olaraq stansiyanın bağlanması, tuneldə işçi işıqlarının yandırılması, təmas relslərinin gərginliyinin kəsilməsi üçün qısa qapayıcıların pozulması, keçid qapılarının açılması işləri həyata keçirilib. Fövqəladə Hallar Nazirliyinin mobil yanğın xilasetmə qrupları tərəfindən fərdi mühafizə vasitələri və kimyəvi kəşfiyyat cihazlarından istifadə edilməklə operativ olaraq kəşfiyyat və əməliyyat şəraitinin qiymətləndirilməsi işləri aparılıb, şərti yanğın söndürülüb, xilasetmə vasitələri tətbiq edilməklə metropoliten əməkdaşları ilə birlikdə qatardakı şərti zərər çəkmişlər təxliyə olunaraq onlara ilkin tibbi yardım göstərilib. Uğurla keçən təlimdən sonra nəticələr müzakirə olunub, Fövqəladə Hallar Nazirliyi və metropolitenin əməkdaşları arasında obyektdə baş verə biləcək fövqəladə hallarda xilasetmə işlərinin aparılması, zərər çəkmişlərə ilkin tibbi yardımın göstərilməsi və təxliyə zamanı təhlükəsizlik qaydaları ilə bağlı fikir mübadiləsi aparılıb. Təlimə Fövqəladə Hallar Nazirliyinin ümumilikdə 5 ədəd texnikası və 50 nəfər şəxsi heyəti cəlb olunub. Balakəndə yanğın hadisəsi baş verib, 4 otaqlı ev yanıb. Yanğın baş verən zaman ev sahibəsi evdə tək olub. O, qəribə yanıq iyi hiss etdiyindən qonşusunu köməyə çağırıb. Hadisə zamanı xəsarət alan olubmu, süjetdən biləcəyik. Balakəndə 4 otaqlı fərdi yaşayış evi yanıb. Yanğın hadisəsi gecə saat 03:28 radələrində rayonun Katex kəndində 61 yaşlı Müxlisə Təybullah qızı Həbilovaya məxsus ümumi sahəsi 160 kvadrat metr olan kürsülü bir mərtəbəli 4 otaqdan ibarət fərdi yaşayış evində qeydə alınıb. Yanğın baş verən zaman ev sahibəsi evdə tək olub. O, qəribə yanıq iyi hiss etdiyindən qonşusunu köməyə çağırıb. Oğlan gəldi, axtardı, qaçdı, dedi Muxsat xala, alışmasa da deyəsən çardaq yanır. Belə bir iyi ancaq oradan gələ bilər. Vedrələrlə istədi ki, su töksün, əmələ gəlmədi. Gördü, alışdı ucu, qaçdım içəri, sənədlər vət götürüm. Çünki yataq paltarı ilə qaçmışdım çölə. Heç bir corab qədər götürməyə imkanı olmadı. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Balakən və Zakatala rayonlarının Dövlət Yanğından Mühafizə hissəsinin 2 yanğın söndürən maşını və 1 şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində evin yanar konstruksiyaları içərisində olan ev əşyaları ilə birlikdə yanıb. Davam edirik. Gəncə şəhəri Cavadxan qəsəbəsi ərazisində qanunsuz tikinti işlərinin aparılması faktı aşkar edilib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən qanunsuz tikintinin qarşısı alınıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti və Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən Respublika ərazisində qanunsuz tikillərlə bağlı birgə tədbirlərin həyata keçirilməsi davam etdirilir. Fövqəladə Hallar Nazirliyindən verilən xəbərə görə, Gəncə şəhəri Cavadxan qəsəbəsi ərazisində qanunsuz tikinti işlərinin aparılması faktı aşkar edilib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti, Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi və Gəncə Şəhər İcra Hakimiyyətinin nümayəndələri tərəfindən həyata keçirilən müvafiq tədbirlər nəticəsində qanunsuz tikinti işləri dayandırılıb və obyekt sökülüb. Davam edirik. Sosial şəbəkələrdə Abşeron City-yə məxsus binanın dam örtüyünün qoparaq yerə düşməsi ilə bağlı görüntülər yayılıb. Nəzərə alsaq ki, bu ətraf binalarda yaşayan sakinlər üçün təhlükə mənbəyidir. Əməkdaşımız Aytən Sakit qızı sözü gedən ərazidə olub. Abşeron City məhdud məsuliyyətli cəmiyyətinin nümayəndəsindən məsələyə münasibət öyrənib. Cavabsa kifayət qədər gülməlidir.
Xırdalanda yerleşen Abşeron City yaşayış kompleksinin düz önündeyi. Yani menden arkada gördüğünüz bu binalar Abşeron City'ye məxsus olan yaşayış binalarıdır ve sosyal şebekelerde bir video yayılmıştı. Azca külək əsən kimi binanın dam örtüyü uçularak yere düşüb. Doğrudan da təhlükəli vəziyyətdir. Hələ nəzər alsaq ki, ətrafda olan digər çox mərtəbəli yaşayış binalarında sakinlər yaşayır. O zaman vəziyyətin nə qədər ciddi olduğu göz önündədir. Məsələ ilə bağlı yaşayış kompleksinin məsul şəxsləri ilə əlaqə qurmağa çalışdıq. Özünü Abşeron City-nin nümayəndəsi kimi təqdim edən Bəxtiyar Zamanov adlı şəxs videonun təmsil etdiyi tikinti şirkətinə qarşı təxribat olduğunu iddia etdi. Onların satışı zaydı deyə ağ bina. Bizi oradan çəkiblər. Sücudunun nümayəndəsini çağır, o dükkan oğlan. Gəlsin görək bu yaxşı tikib yoxsa bitki. Onu çəkdim. Yəni yerdən şifir qalxdı, mayka qalxdı. Tomatın Gene danışanda biraz etik kaydaları riayet eləyin. Gəlsin bütün sənin hökumət qurumları. Gəlsin mənim zəlzələmi də yoxlasın deyilə. Yerdə şifir taqqana qalxmağımı nə edir? Bu efirdəki verilən var. Bu görünmür və hardan qalxır, hardan düşür. 12 dənə şifir qalıb yerdə artıq. Belində dəmirlə bağlamışıq, dəmirlə. Külək, dəmirin açıb külək. Şifirin birini çəkiblər. Şifirin altısını, birini oradır. Birin oradır, o da bak o zaşitmik bir yerdir. Sakin de gözlüyordu, de o çeken, hansısa kimse çeken. Gözlüğü bu göyde olanda çekir, o yine yerden kalkanda da çekir bunda demek. Tikinti sahəsi üzrə ekspertlər isə hesab edirlər ki, bugün paytaxt Bakıda tikilməkdə olan binaların bəzilərində analoji hallar rastlaşmaq olur. Bəzi binaların tikintisi başa çatmamış, fasadı sökülməyə başlayır. Həmin iddia ki, məhz yerdən qalxıbdır, bu həm fizikanın qanunlarına ziddir, həm də ümumiyyətlə məntiqə ziddir. Çünki bu ağırlıqda olan bir material göstərilən mərtəbəyə qalxıb sonra təzdən yerə düşə bilməz. Yəni bu tamamilə uyğun bir variant deyil, açıq desək yalandır. Bugün 67 bina var ki, onlar ümumiyyətlə təhvil götürülməyiblər. Hal-hazırda həmin binalarda bizim vətəndaşlarımız yaşasa da, gələcəkdə ehtimal oluna bilən hər hansı bir faciə, hər hansı bir təbii fəlakət qarşısında biz aciz qalmayaq deyə həm dövlət olaraq, həm millət olaraq mütləq yenidən yoxlama işləri aparılmalıdır. Ona görə təcili tədbirlər görülməlidir ki, həm keyfiyyətsiz tikinti işləri aparan qurumlar cəzalandırılmalıdır. Həm də nəzarət o həddə yüksəldilməlidir ki, bir daha belə hallar təkrarlanmasın. Azərbaycan Respublikasının əmək məcəlləsinin 2-ci əlavəsində qeyd edilib, küləyin sürəti 6 balı keçərsə, yəni 12 metr saniyəni keçdiyi təqdirdə taxta şalban və yaxud digər daşınan materialların işlənməsi və yaxud da daşınmasına icazə verilmir. Hüquqşünas, Norma Hüquq Mərkəzinin direktoru Şamil Paşayevin fikrincə isə tikinti şirkətləri heç bir halda küləyin gücünü bəhanə gətirə bilməzlər. Hər hansı şirkət tərəfindən tikilən binalardan binanın dam örtüyünün sökülməsi, tökülməsi, vətəndaşlara zərər vurması və yaxud da işçilərə zərər vurması inzibati məsuliyyət, eyni zamanda cinayət məsuliyyəti yarada bilər. Biz burada baxmalıyıq hadisənin ağırlıq dərəcəsinə. Ümumiyyətlə bu tikinti şirkətləri tərəfindən, tikinti şirkətlərin əməkdaşları tərəfindən olan xəsarətə, vurulan ziyana mütərasib olaraq burada vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, səhlənkarlıq, bu kimi cinayət işləri ola bilər. Eyni zamanda tikinti normalarının pozulması və s. götürmüyorlar. Konkret olaraq bu kimi hallarda əgər işçilər də zərər çəkərsə, burada əməyin mühafizə qaydalarının pozulması, sağlam əmək şəraitinin yaradılmamasına görə vətəndaşlar şirkətdən inzibati məsuliyyətə də cəlb edilə bilərlər. Burada bunlar təxminən həm əmək mühafizə qaydalarının normalarını yerinə yetirməməsinə görə 500 manata qədər, sağlam əmək mühafizəsi mühitinin yaratmamasına görə hətta 1000 manat da cərimə olunmaqları mümkün. Hə, yəqin Abşeron City-nin nümayəndəsi kimi özünü təqdim edən Bəxtiyar Zamanov yaxınlarda Şimali Amerikanın hava məkanında 3 ayrı naməlum obyektin görünməsi ilə bağlı yayılan xəbərlərin təsiri altındadır. Bəlkə də Şimali Amerika Hava Məkanı Müdafiə Komandanlığının rəhbəri General Glenn Van Hirk kimi o da baş verən hadisənin şokundadır. Belə olmasaydı, bu dəmir parçası yerdən göyə qalxıb sözünü eşitməzdi onun dilindən. Aristotel, Məhəmməd İbn Musa, Əl-Buruni, Əl-Xəzini, Galileo Galilei, Robert Hukun ruhlarının bu elmi açıqlamanın qarşısında nə qədər şad olduğunu deyə bilməsək də, onu deyə bilərik ki, çox da oxumağa gərək yox imiş. Elə Bəxtiyar Zamanovun fizika məktəbini keçmək kifayətdir ki, cazibə qüvvəsinin dərinliklərini biləsən. Nə deyək valla? Aytən Sakit qızı, Xəyal İskəndərov, APA TV.
Qəza xəbəri ilə davam eləyəcəyik. Sumqayıtda yol qəzası baş verib. Qəzada 1996-cı il təvəllüdlü Şahbazov Kənan Fəzail oğlu xəsarət alıb. Sumqayıtda Heydər Əliyev prospektində avtomobil qəzası baş verib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə qəzanı 7 saylı xətt üzrə hərəkətdə olan nəqliyyat vasitəsinin qarşısına çıxan Tofaş markalı 50 GP807 dövlət nömrə nişanlı avtomobil törədib. Hadisə nəticəsində Tofaşın sürücüsü 1996-cı il təvəllüdlü Şahbazov Kənan Fəzail oğlu xəsarət alıb. Yaralı təcili yardım avtomobili ilə Sumqayıt təcili tibbi yardım xəstəxanasına aparılıb. Araşdırma aparılır. Əli Əliyev, Ağa Əlizadə, APATV. Sumqayıtda şəhidimiz Elgün Abbaslının anası Türkiyədə zəlzələdə zərər çəkənlərə yardım göndərib və həmin yardım da Türkiyədəki şəhid ailəsinə çatıb. Elgünün anası deyir ki, biz düşünmürdük ki, bağlama başqa bir şəhid ailəsinə çatar. Amma oğlumuzun adına hazırladığımız bağlamanın məhz şəhid ailəsinə, oğlunu itirmiş bir anaya yardım etdiyini düşünmək bizə qürur hissi verir. Vallahi unuttum. İnan ki depremi. Ben bu koli geldim burası mı gördüm depremi unutmadıysam kahrola. Oyunun yavrusu benim, benimki de onun. Tabi neyimiz var ki birbirimizin, başka bir şey yok ki. O beni anlar, ben onu anlarım. Sen beni anlayamazsın. Kimse beni anlamaz. Ancak yaşayamıyor. Bu, zəlzələdən zərər çəkən bir şəhid anasının ona yardım göndərən başqa bir şəhid anasına sevgi və minnətdarlıq hisslərinin sözlərə çevrildiyi andı. Laçınlı şəhid Elgün Ağayar oğlu Abbaslının anasının göndərdiyi yardım bağlaması Malatyalı şəhid Cevdet Şişmanın anası Ayşə Şişmana çatdırılır və gözü yaşlı ana şəkli bağlamanın üzərində olan şəhidimizi də öz oğlu kimi qəbul edir. Azərbaycandan bana gəlmiş, şəhid ailəsinə gəlmiş. İçinde iki tane bebek montu, işte bir tane küçük o gördüğünüz çocuğun, bir tane de daha küçük. Poşetin içinde de tazeli, çikolata, şeker. Evet. Artık ne dedilerse bilmiyorum, onu göndermişlerdi. Zaten bu resim bana yetti. Benim her şeyim, dünyam oldu. Polinin üzerinde yapışıktı, ben de dedim ki bunu bile kesem alam, ben Cevdet'im yanına koyayım dedim. Bu benim Cevdet'im yanında, ben varken benimle olacak. APA TV-nin əməkdaşları Elgün Ağayar oğlu Abbaslının ailəsinə baş çəkib, onlarla həmsöhbət olub. Elgünün anası Sevda Cəfərova deyir ki, bağlamanın üzərinə oğlunun şəklini yapışdırması, hələ də oğlunun yaşadığına inanmaq, qardaşlarımıza köməyə getdiyini düşünmək arzusunun nəticəsi olub. Karıfkanın üstə şəkili ona görə vurdum ki, mənim balam elə həmişə belə xeyrxalq uşağı olub deyin. Harada bir hadis olurdu, çalışırdı ora geçsin. Harada bir kimsə bir dara düşəndə istəyirdi ki, ona kömək eləsin. Belə canfəşanlıq eləsin, da özünü ora atsın ki, nəyəsə. Mən də o qərara gəldim ki, mən də elə bil ki, balam yaşayır. Onun adından ora yardım göndərdim ki, yəni şəhidin adı ilə göndərdim ki, yəni bunu nəzərdə tutdum ki, buna görə göndərmişəm. Da elə bil ki, təsəvvür elə ki, o yaşayır, belə... Göndərmişəm ki, o şad olsun. Şəhidimizin valideynləri deyir ki, biz düşünmürdük ki, bağlama başqa bir şəhid ailəsinə çatar. Amma oğlumuzun adına hazırladığımız bağlamanın məhz şəhid ailəsinə oğlunu itirmiş bir anaya yardım etdiyini düşünmək bizə qürur hissi verir. Çox yaxşı gedib şəhid anasına çıxıb. O qədər şad oldum ki, hə də yaxşı ki, gedib heç bilməzdi, təsadüfən gedib şəhid anasına çıxıb. Seylə fikirləşmirdik ki, bu gedər heylə. Şəhid anasını elə biz təxmini göndərdik ki, kimin qismətinə çıxar, kim açar, kim geyinər yardım kimi, sinsin də, yaxşı olsun. Ona görə göndərdik biz. Əlaqə nömrəsi yazmışsınız qarabdansın? Yox, yox, heç yəni, nə. Çatan ailənin əlaqəsi? Yox, kimə çatar, çatar. Kimin qismətinə çıxar, çıxar. İndi o da, indi da bilmirəm, qismətdimi. O ana da çox ürək ağrısı ilə onu sinəsinə bastı, öz balası kimi. Mən o anıya təşəkkür edirəm. On orada bir söz dedi ki, bu zəlzələ yaddan çıxdı. O məni daha duyğulandırdı. O ananın sözü hamını çox təsirləndirdi.
Azərbaycan ordusunun əsgəri olan İlgün Abbaslı 44 günlük vətən müharibəsində Füzulinin, Cəbrayılın, Zəngilanın, Qubadlının, Laçının və Şuşanın azad olunması uğrunda döyüşüb. O, Şuşa istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. İlgün Abbaslı vətən uğrunda Füzulinin azad olunmasına görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Bu anneye kurban olurum. Böyle güzel bir evlat yetiştirmiş. Mekanı nurdan olsun. O benim kız kardeşim, ben de onun. O benim evladım, benimki de onun evladı. Vatan sağ olsun. Ali Aliyev, Ağa Elizade, Şems Kuliyeva, APATV. Və biraz əvvəldə dediyimiz kimi Masallı ilə bağlı süjetimiz olacaq. Rejissorlarımız artıq süjeti hazır ediblər. Masallıda qorxulu filmləri xatırladan hadisə yaşanıb. İt 40 yaşlı kişini parçalayaraq öldürüb. Köməyə gələn 2 nəfəri isə xəsarət yetirib. Yaralıların vəziyyəti necədir? İzləyək. Masallıda 2 it 3 nəfərə hücum edib. Onlardan biri dünyasını dəyişib. Digər 2 nəfər isə mərkəzi xəstəxanaya çatdırılıb. Hadisə Masallı rayonunun Viləş kəndi ərazisində baş verib. Kənd sakini 47 yaşlı Ceyhun Fərəcov qoyun otarmaq üçün örüşə gedərkən 2 itin hücumuna məruz qalıb. İtlər onun bədənini müxtəlif nahiyələrindən dişləyiblər. Ceyhun Fərəcov aldığı xəsarətlərdən ölüb. İtlər cumulub. Mən zəng elədilər, getdim oraya. Gördüm ki, polislər yatdılar ordadır. Kanalın içinə yıxılıb. Sonra xəstəxana apardılar, orada girdim, baxdım, burada qoymadılar, polisdə girdim, orada baxdım. Bədəni bütün deşik-deşikdir. Fermiyə gedəndə qoyun otarmağa gedirmiş, fermiyə çatmamış. Sonra itlər Ceyhuna köməyə gedən Musa Kazımova hücum ediblər. Bu zaman Musa tanışı Elməddinə zəng edib və itlərin hücumdan məruz qaldığını ona deyib. Dükan arxasında olan Elməddin maşını deyilən istiqamətə sürüb və əlində olan kiçik bıçaqla Musaya kömək etməyə çalışıb. Kətdən mən köməyə çağırdılar. Musa Kazımov Musa. İt məni yercə. Mən də qaçdım maşından, maşını saxladım, cibimdə dəli bıçaq. Onu gücdən qurtardıq itdən. Sonra it hücum elədi mənə. Mən də ağaca çıxdım, ağacdan atdı yerə, belə deyə, yəni bəli bəxə boğuşduq. Axırda bıçağından it 5-dən başına zərbə vurdum, boğazına, yaradı var boynuna. Elə əl çəkdik. Bir nəfəri də elə yemişdi, bizdən qabaq, bir nəfəri də elə yeyib. İki ayağımı dişdiyim burada, arxadan 4 dənə diş atıb. Yəni, üzümü əlimi qorudum, bir də qış paltarı, qalın paltarı deyə qoruya bildim. Qurtqalarım zırdı çıxartdı. Belə ancaq nazi paltar olsaydı, yemişdi. Hər iki yaralı dərhal Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxananın poliklinika şöbəsindən bildirdilər ki, yaralılar ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıblar. Ceyhun Fərəcovun ilkin ehtimala görə it dişləməsindən ölməsi, digər 2 şəxsin isə it dişləməsi diaqnozu ilə xəstəxanaya daxil olması ilə bağlı müvafiq ekspertizalar təyin edilib. Faktla bağlı araşdırma aparılır. İlkin Rızaev, Fuad Sadıqov, Röşan Almazoğlu, APATV, Masallı. Elə xəbər buraxılışımızın əvvəlində də qeyd elədik ki, Niğdədə 5,3 bal gücündə zəlzələ baş verdi və bununla bağlı son məlumat var APA saytında. Həmin məlumatı diqqətinizə çatdıracağım. Niğdə vilayətinin Bor rayonunda baş vermiş zəlzələdən sonra heç bir dağıntı qeydə alınmayıb. Bunu Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyinin sədri Yunus Sezer deyib. O bildirib ki, Niğdə vilayətinin Bor rayonunda saat 13:27-də baş vermiş 5,3 bal gücündə zəlzələdən sonra heç bir dağıntı qeydə alınmayıb. Ərazidə yoxlama işləri aparılır deyə o qeyd eləyib. Və sırada süjetimiz var. Soğanla bağlı olacaq süjetimiz. Bahalaşma soğandan da yan ötməyib. Soğan hazırda 1 manat 20 qəpik, 1 manat 50 qəpik arasında təklif edilir. Halbuki bir həftə öncə bu qiymət 80 qəpik 1 manat arasında dəyişirdi. Bəs bu artımın səbəbi nədir? Cavabı əməkdaşımız Şəms Quliyevanın xəbərindən biləcəyik. Dünyada yaranan iqtisadi çətinliklər Azərbaycan bazarından da yan ötmür. Yerli bazarda soğanın qiyməti son 5 ildə pik həddə çatıb. Belə ki, Azərbaycan bazarları və pərakəndi satış məntəqələrində soğanın qiyməti keyfiyyətindən asılı olaraq əsasən 1 manat 20 qəpik, 1 manat 50 qəpik arasında təklif edilir. Halbuki bir həftə öncə bu qiymət 80 qəpik 1 manat arasında dəyişirdi. Bəs bu artımın səbəbi nədir? İndi hal-hazırda öz istehsalımız soğan kəsçinin məhsulu. Kəsçinin məhsulu 1 manat 50 qəpikdir. Kasıb, heç kəs ala bilmir. Ambarlar ola, əkələri vurarlar, kəsçinin zəhməsi yerdə qalmıyor. Ala, vura ambara. Kəsçi tullamıyor ayına, göyərdə tullamıyor ayına. Soğanda bol olar, qiymətdə normal olar. Soğanda qıtlıq var, xaricə çıxmasa özümüzü təmin eləyər. Burası da qıtlıq onunla əlaqədərdir ki, mal azdır, ona görə də qiymətdə. Həm də bu
Bəli, olsa yaxşı olar. Onda qiymətlər düşər. Bəli, bəli. Ölkə ərazisində olsa qiymətlər düşər. Bir dəqiqə soğanı bu gün qaldırıblar kisəsini 32 manat, 35 manat. 35-32. Əvvəl 27, 28, 25-ə, 26-ya alırdıq, indi bahalaşıb. Bu gün vapşı bahalaşdı. Bugünkü gündə fakt almışıq, biz qiymət qaldıra bilmirik klientlərə görə 1.20-yə satırıq. Amma 1.20-yə elə bir ki, bizə sərf eləmirdi, o satış bizə sərf eləmirdi. Satıcılar düşünür ki, Azərbaycan soğan ixracını dayandırsa, ölkəmizdə tələbatı ödəyəcək qədər soğan ehtiyatı yaranar. Kənd təsərrüfatı məsələləri üzrə ekspert Eldən Zəmirov bildirib ki, ölkədə məhsul ixracının məhdudlaşdırılması həmin məhsulun qıtılığı ilə bağlı deyil, sadəcə preventiv xarakterli tədbirlərdir. Bugün soğanın baha olması təkcə bizdə deyil, alternativ istiqamətlərdə də baha olması ölkədən ixracın daha da artmasına gətirib çıxarda bilər. Nəticədə də ölkədə müəyyən qiymət artımlarını daha da sürətləndirə bilər. Bu baxımdan mövsümü xarakterli bu qərar hesab edirəm ki, bilavasitə soğan çatışmazlığının qarşısının alınmasından daha çox soğanın qiymətinin daha çox artmamasına hesablanmış bir addımdır. İqtisadçı ekspert Xalid Kərimli isə bildirib ki, Azərbaycan yerli istehsal hesabına soğana olan tələbatı tam ödəyə bilir. Onun sözlərinə görə, fəsillə əlaqədar yeni məhsulun yığılması ərəfəsində qiymət artımı müşahidə olunur. Qışda da soğan becərilmədiyi üçün sahibkarlar yığılan soğanı ambarlarda saxlayır və bu halda müəyyən xərclərlə üzləşirlər. Saxlanma xərci, müəyyən işlərlə qarşılaşırlar və eyni zamanda da məhsulu yayda alıb, saxlayıb, qışda satmaq istəyirsə müəyyən risklərin altına girir, qiymət riskinin altına girir, məhsulun xarab olma riskinin altına girir. Və digər maliyyə risklərinin altına girir ki, o soğanı qış fəslində satmaq istəyəndə daha baha satmağa çalışır. İqtisadçının sözlərinə görə, ümumiyyətlə bütün ərzaq məhsullarının son bir neçə ildə istehsal xərcləri artıb. Bu zəmində də soğanın da istehsal xərcləri illər üzrə artır və nəzərə alsaq ki, indi də fəslin soğan yığımı fəsli deyil və sahibkarlar fəsildə yığdıqları məhsulu müxtəlif saxlamaqla əlavə xərclərə düşüblər və eyni zamanda da əlavə mənfəət əldə etməyi düşünürlər. Bu baxımdan qiymətlərin indiki məqamda yüksək olması normal qarşılana bilər. Ekspert qiymət artımının qarşısını almaq üçün soğan ixracına məhdudiyyət qoyulması fikrini düzgün hesab etmədiyini söylədi. Onun fikrincə, bu addım bazarların işləmə prinsipinin pozulmasına gətirib çıxarar. Hazırda isə ölkədə soğan qıtlığı müşahidə edilmir. Şəms Quliyeva, Həzrət Bayramlı, APA TV. Və son olaraq sabaha gözlənilən, yəni bazar gününə gözlənilən hava haqqında məlumatı da səsləndirəcəm. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz 9-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava necə keçəcək deyə soruşsaz, bəzi yerlərdə ara bir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə qədər isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 12-17 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə qədər isti olacaq. Belə, dəyərli tamaşaçılar, bu saata çatdıracaqlarımız məlumat bu qədər idi. Özünüzə yaxşı baxın, xoş həftə sonları.